Uxuda armud görmək ruzi, qazanc, mal mülk deməkdir. Yuxusunda armud görən adam sevinəcək olması ilə yanaşı çox xoşbəxt olacağı gözəl günlər keçirəcək deməkdir. Sağlam bir adam yuxusunda armud görsə sağlamlığının pozulmayacağına, xəstə insan üçün xəstəliyinə şəfa, dərman tapmağa, evli bir qadın üçün övlad sahibi olmağa, subay insanlar üçün xeyirli qismətlər mənasına gəlir. Armudu öz vaxtında yeni mövsümündə görmək qazancın artması mənasına, vaxtından kənar halda armud görmək çətinliklərə, problemlərə və səhiyyə problemlərinə yozulur. Digər bir yozuma yuxuda düz vaxtında görülən armud fürsət, vaxtsız görülən armud isə qeybət mənasını daşıyır. Yuxu görənin ətrafındakı qısqanc adamların özü üçün qeybət etdikləri tərzində izah olunur. Yuxuda armud alan şəxs bəzi problemlərlə qarşılaşacaq və bu səbəbdən ötəri də bir sıra sıxıntılar ilə üzləşəcək deməkdir. Yuxuda armud ağacı görmək xeyirli övladlara, xoşbəxt ailələrə və xeyirli evliklər qurulacaq olan evlərə işarət edir. Amma armud ağacı səhiyyə problemləri ilə mübarizə edən insanlar üçün yaxşı yozulmur. Xəstə adamın həyatını itirməsi mənasını verə bilir. Yuxuda armud ağacında çoxlu armud görmək insanın əldə edəcəyi qələbələrə işarət edir. Yuxuda armud satmaq kiminləsə görüşməyə yozulur. Tərcüməçilər müdrikcəsinə inanırlar ki, qarşılanacaq adam yuxu sahibinin həyatında mühüm təsirlər göstərəcək. Armud satdığını görən adama xəbər var, yuxu şərhçiləri yuxusunda armud satan adamın dövr ərzində rahatlığının itiriləcəyini bildirirlər. Zaman insan üçün çox önəmli olacaq, ondan qısa zamanda çox iş görməsi gözləniləcək. Alimlər yuxuda armud satmağın hikmətli olduğunu bildirir. Yuxuda yerdən armud yığmaq insanın iş həyatında çox çalışacağına, ailəsinə kifayət qədər vaxt ayıra bilməyəcəyinə, uzun müddət məzuniyyətə çıxacağına işarə edir. Yuxuda yerdən armud yığmaq həm də bəla və sıxıntı nəticəsində rahatlıq tapacağınıza işarədir.